Mən bura gələndən arxada bir övladım, 4 yaşında övladım, bir də yoldaşım qoyub gəlmişəm, kirayədə yaşayırlar. Hələ bircə nəfər olsun da gedib qapım döyüb deməyib ki, nəyəsə bəlkə ehtiyacınız olar. Hazırda Qarabağda mövqələrimizi qoruyan əsgərlərimizdən biri kanalımıza müraciət edib. O deyir ki, mən düz 2 ay 20 gündür buradayam və gəldiyim müddətdən bəri bircə dəfə də olsun aidiyyəti qurumlardan heç kim mənim ailəm, övladımla maraqlanmayıb. Mən artıq borc istəməkdən boğaza yığılmışam. Axı onların tək qazanc yeri mən idim. Mən də vətənə xidmət üçün gəlmişəmsə, bəs onlar necə dolanmalıdır? Daha ətraflı öz dilindən eşidək. Buradan bütün xalqımı, Azərbaycanı salamlayıram. Videonu məndən əvvəl bir qardaşımız video çəkimi paylaşmışdı şikayətlə bağlı. Mən də onun davamını çəkmək istəyirəm. Maddi təminatla bağlı falan filan. Bu hərbiyə gəldiyim haradasa 2 ay 20 günü keçib ucaq demək olar. Bu rayon icraları, bu rayon bələdiyyələri, bunların hələ də mən rayonlarda, şəhərlərdə fəaliyyət nədir anlamıram. Mən bura gələndən arxada bir övladım, 4 yaşında övladım, bir də yoldaşım qoyub gəlmişəm, kirayədə yaşayırlar. Hələ bircə nəfər olsun da gedib qapım döyüb deməyib ki, nəyəsə bəlkə ehtiyacınız olar. Mən ucaq buradan zəh vurub ki, məsələ borc istəməkdən, bizə 50 manat ver, 100 manat ver deməkdən vallaha bezmişəm. Vətən üçün canımız fəda, vətən üçün 10 dənə canım olsa, onun da fəda olsun. Bu heç vaxt dəyişməyəcək, hər nə olur olsun. Ali baş komandanınıza canımız qurban olsun. Yəni onun komandanlığında hər an, hər nə olur olsun, neçə yaşında olur olsun, yenə döyüşə getməyə hazırıq. Amma bu arxada qoyduqlarımız bəs. Vətən nə deməkdir? Vətən torpaq deməkdir, vətən ana deməkdir, bacı deməkdir, qardaş deməkdir. Arxada qoyduğumuz balalar deməkdir. Bəs mən bunlar üçün, vətənim üçün canımdan keçməyə hazıram. Mənim vicdanım buna rahat olmur. Evdə oturmağa gəlirəmsə bura, bəs oradakilər niyə maraqlanmır? Niyə mənim ailəm orada ac qalmalı, susuz qalmalı? Sosial müdafiə fondu ailəmə 190 manat vermir. Deyir, əvvəldən qeydiyyatdan kim keçibsə onlar verir. Əvvəl mən işləyirdim, evimdə idim, başa düşürdüm, düz edirdi. Bəs indi hal-hazırda mən işçizəm. Səfərbərlikdən 5 gün qabaq məni işdən çıxartdılar. Gəldim səfərbərliyə vətən uğrunda. İndi də deyirlər ki, və sizə düşmür, əvvəldən kim qeydiyyatdan keçib onlara 190 manat düşür. Niyə? Bu necə olur ki, əvvəldən qeydiyyatdan keçənlərə verilir, amma bizə verilmir? Necə olur mənim ailəm orada az qalır, susuz qalır, amma bunu maraqlanan yoxdur. Hərbidə siqaretlər gəlir, mülki vətəndaşlardan yardımlar gəlir. Hamısı yığılır ambarlara. Ambar rəisinə yaxınlaşırıq, bəs siqaret gəlib, bizim dövlətin, millətdən gəlib, bu yardım bizim üçündür. Heç olmasa gündəlik bizə pay verin. Deyirlər, yox, onlar sizdən gələnlər sonradır, maldo əsgərlər üçündür. Öz siqaretimizi... Millətimizin gətirdiyi yardımları təzdən hərbi hissələrdə mağazalara qoyub satırlar. Hətta satmaqları bir yana. Qrajdanskidə, çöldə 1 manat 70 qəpiyə, 1 manat 50 qəpiyə aldığımız siqareti biz əsgərlərə 2 manat 50 qəpiyə, 3 manata satırlar. Bu hansı vicdandır, hansı düzgünlüyə sığır. Axı bizim ailə başqanlarımız durub hər kəsin yerinə işləyəsi deyil axı. İcraya bunu göstərib, bələdiyyəyə bunu göstəriş versə da onların fəaliyyəti nə olur? Mən icranın, bələdiyyənin, bunların nə iş gördüyünü hələ mən bilmirəm. 28 yaşım var, hələ də mən başa düşə bilmirəm ki, bunlar nə işlə məşğul olurlar, nəyə baxırlar. İcraya zəh vururam, bəs mənim ailəmə 2 aydır maraqlanmırsınız. Mən əskərlikdəyəm, müharibədəyəm, bir dəfə qapını döyməmsiniz, deyir, ona biz baxmırıq. Bəli, vayankomat baxır, vayankomata zəh vururam, deyir, icra baxır. Bu, niyə belə bicanə yanaşırlar? Kimis gərək imenli bizim əyağımız yaralana, qolumuz yaralana, qazi olaq və yaxud da şəhid olaq ki, bizi sevsinlər, bizi əzizləsinlər. Axı, biz də o əsgərlərlə eyni vəziyyətdəyik, eyni haldayıq. Niyə yaralanana qədər hörmətimiz olmur, yaralanandan sonra hörmətimiz olur? Bu, xalqıma aiddir, bu, yuxarıda oturanlara aiddir.